zamanlar ev almaq istəyənlərin qarşısında bir sual dayanır. Torpaq alıb ev tikdirmək, yoxsa hazır tikilidən ev almaq? Reportajımızda bu iki variantı müqayisə edəcəyik. Bu daha ucuz başa gəlir ki, nəinki siz bu misal üçün yeni tikilidə ev alasınız. Çünki siz tikəndə onu öz istəyinizə uyğun, öz cibinizə görə tikirsiniz. Ümumiyyətlə evi sonradan tikmək daha baha başa gəlirdi. Daşınmaz əmlak bazarında son illər həm torpaq sahələrinin, həm də yeni tikililərin qiymətində artım müşahidə olunur. Xüsusilə paytaxta yaxın ərazilərdə torpaq tapmaq çətinləşib. Yeni tikililər isə artan tikinti xərcləri fonunda bahalaşıb. İlkin hesablamalara görə torpağın bir sotu Bakı ətrafı ərazilərdə 3000 manatdan başlayır. Yeni tikililərdə isə 43 kvadrat metrlik bir otaqlı mənzilin sahəsi 1200 manatdan başlayır. Bəzi şəxslər çox mənzilli yaşayış binalarından, bəzi şəxslər isə fərdi yaşayış evlərinə müraciət edirlər. Fərdi yaşayış evlərinin qiymətlərini nəzərə salsaq, fərdi yaşayış evlərinin satış qiymətlərini təsir edən amil həmin əmlakın yerləşdiyi torpaq sahəsinin qiyməti ilə ölçülür. Bəzi tikililər var ki, onların ümumi sahəsi eyni olsa da, lakin yerləşməsinə görə onların satış qiymətlərində 100 minlərlə manat fərq etmiş olur. Ancaq bazarda qiymət qədər vacib olan başqa bir amil də var. Sonradan yaranan xərclər. Əgər nəzarət imkanları varsa tikintiyə və torpaq sahəsi varsa, onun üzərində tikmək, tikinti işləri aparmaq daha sərfəlidir. Yox, əgər torpaq sahəsi də alınacaqsa və üzərində tikili aparılacaqsa və eyni zamanda nəzarət etmə imkanları məhduddursa, o zaman tam hazır ev almaq daha məqsədən müvafiqdir. Müqayisə göstərir ki, torpaq alıb ev tikmək bəzi hallarda daha sərfəli olsa da vaxt və risk tələb edir. Yeni tikililər isə qiymətinə baxmayaraq hazır infrastruktur və rahatlıq təklif edir. Bir sözlə, hər kəsin büdcəsinə və zövqünə uyğun seçim imkanı var. Jale Gözəlova, Nail Şahbazov, Teli Səhər.